Elnura xanım. Mikrofonu yaxın. Deyirəm, Elnura xanım, çox gözəl deyir sizi. Doğrudan da adam dərindən fikirləşir. Deyirsən, ilahi, bilirsən, adam deyirsən, ümumiyyətlə fikirləşirsən ki, heç kəsi gərək qınamayasan da. Amma ha fikirləşirsən ki, ay Allah, bu nə olan hissi, bu nə? Axı bunu Allah yaradıb da. Görsən, adi bir heyvandır. Görsən, balası üçün. Özün öldürür, bal heyvan diye, şuursuz, bilmirəm de onu Allah bilir de, heyvanın şuuru yoxdur da. İndi İnistik, baxırsan, deyirsən, ay Allah, axı bunun necə şuuru yoxdur ki, bu gör nələr eləyir de bu balası için. Amma insan, biz insan deyirik de, mən dəhşətə gəlirəm ki, insan öz evladını nətər atar gedər. Necə eşidirik de zibilliyə atır. Onun şahidi olacaq tezliyicə. Mən özüm yaşamışam bu şeyi. Mən özüm da, siz mənim bilirsiniz də, dərdimi bilirsiniz. Bilirəm, bilirsiniz. Bilirəm. Mən də çox şeyləri istəmirəm danışıb, bilirəm. Uşaqlara görə danışmıram. Çünki onlar məktəbə gedirlər, onların pis təsir eləyir də uşaqlara. Mən, deyir, Arifə bir işarə kifayətdir, hər şeyi danışa bilmirəm. Ana balasını necə atar gedər, necə yatır bu rahat evində? Necə yata bilər? Mətən xanım, bir də sizdən söz soruşum. Yeri gəlmişkən, üzr istəyirəm, sizdən söz soruşum. Sizin hal-hazırda o uşaqlar sizdədir də, üç evladı. Uşaqlar, hə, sizdədir. Üçü də məndədir uşaqlar. Anası gəlib aparır uşaqları. Bax, mən inanırsınız ki, çox vaxt deyirəm ona ki, çox vaxt deyirəm ona. Bəzən də çıxır danışır orada, burada, ay belə barışmışıq, ay nə bir... Cəmaat da çaşbaş. Barışmısınız? Barışmaq zadı nədir? Nə barışmaq? Elə insanla barışmaq olar. Bəs aeroportda, hava limanında... Balalarını atıb gedən insanla barışmaq. Mətəz xanım. Təsəvvür eləyin ki, hər şeyi dünyada, dünyada hər şeyi bağışlamaq olar, amma xəyanətdən başqa. Xəyanətkar bağışlamaq olar. Balalarını atıb gedən insanı... Cəmaatı da çaşbaş qoyur, ay belə Mətan xanımla belə danışmışam, ay Kərimlə, ay balam, Kərim evlənib. Kərimin gözəl, şükürlər olsun Allaha, Kərimin gözəl ailəsi də var. Yəni, Kərim necə evləndi, daha atdı çıxdı getdi, neynəsin bu yazıq uşaq? Atdı çıxdı getdi, balalarını da atdı, ailəsini də atdı. Ha deyirəm, danışmayayım, danışmayayım, bilsə necə? İndi bu ondan da reklama düzəldəcək. Bu deyir ki, anti-reklama da reklam. Tək ki bundan, indi sevinəcək. İndi sevinəcək ki, mən ondan da... Mətənət xanım, hal-hazır bir... Başlayacaq bundan reklama düzəlməyir. Yo, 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 bir də. Özü qəşəng bir cəmiyyətdə bir şey yaranıb. Kim anti-reklama edir, onun başlayır... Üzr istəyirəm. Əvvəl onu pisirlər, sonra sevirlər. Yo, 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 yo. Üzr istəyirəm, bir deyirəm, bunu nöqtə qoyaq. Mən istəmirəm sizi şey... Mən çünki sizin o gözəl qəlbiniz görürəməz. Bir deyirəm, qoy xalq da bilsin. Siz onunla barışmısınız, yoxsa barışmamısınız? Ay, yo, nə barış, barış... Mən onunla həyatı boyu barışmaram. Özə yazırlar, gəlini, gəlini. Ay, qurban olun, o nə gəlindir. Ondan nə gəlin olar, nə olacaq, nə olar. Eks gəlin. Bir insan ki, balaların atıb gedə, o insan deyil. O insan, bilmirəm, o nə yaratıqdır. Heyvan heyvanlığı ilə balasını atıb getmir. Alqışlayaq, alqışlayaq. Özə yalandan da, yalandan da İlham, yalandan da bəsdir də bu balalarından reytiq elədin, bəsdir bu balalarından silah kimi istifadə. Qaraçılar balaların doğru istifadə eləmək üçün elə bir şeydir bu da. Valla. Bəsdir də bu balalarından silah kimi istifadə elədi. Əl çəkdi, ay balam. Boşan, istəmirdin, pis idi. Boşanmısan, çıx get də, bu da ailə qurub. Əl çəkdə, bu da Kərimində təzə bir evladı olub, bilirsiniz. Bilirəm, Allah saxlasın, bəyəm. Özünüzü yormayın, evladını sevməyən insan, nə dost sevə bilər, nə vətəni sevə bilər, nə ailəni sevə bilər. Mən bu saat Allaha yalvaram, gecə gündüz Allaha yalvaram ki, mənim ki evladım var, şükür Allaha, əllərinə diplom, ikisi də Beynəlxalq Universiteti qutarıb, ziyalı, savadlı, necə ağıllı, tərbiyəli. Bir adam gəlsin, desin ki, Mətanət xanımın belə bir evladı var. Şükür Allaha, Kərim, hamı Kərimi tanıyır mənim oğlumu. Allahın içkisini bilməz, siqaretini bilməz, ölür ailə üçün. Təsəvvür, bu ayrılan kimi bu qız atdı getdi. Dedim, mama, məni evləndir, dedi. Dedim, oğlum, neynirsən evlənmək? Dedi, yox, anam, o bilsə necə uşaqdır, Kərim. O istəyər ki, bir qızla danışdı ya, o heç vaxt onu allatmaz. O ancaq ondan evlənməlidir. Bax, belə bir insandır. Bu uşaq, təsəvvür elə onu 14 yaşından istəyib. Mən istəməzdim siz bu haqda danışasınız. Təsəvvür elə.
nöqtəni qoyuruq. Nəysə, nəysə, nəysə. Şükür, ay balam. Keçdi getdi. Boşanıq. Keçdi getdi. Pis idik, əl çəkmişdi. Amma Mətanət xanım hal-hazırda bildirir ki, biz barışmamışıq və hal-hazırda da barışmayacaq. Nə barışmaq nədir? Bu adamın ailəsi var, evlənib bu adam. Bəli, evladı da var. Təzə evladı var. Gül kimi ailəsi var, şükürlər olsun Allaha ki, indi mənim gül kimi bir gəlinim var. Kərimlə yox, Mətanət xanım, sizinlə barışıb, barışmıyor. Nə mənimlə, nə kərimlə, barışmaq nədir? Oldu, qutardı, tamam. Arada bir mən uşaqlara görə, onunla danışıram, eləyirəm, amma o uşaq zat başa düşən deyil. O uşaq ayında deyil, o ancaq azad. Mətanət xanım. Nəysə. Bitti.